Dünyanın ən qədim avtomobil qəbristanlığı. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Amerika Birləşmiş Ştatlarının Atlanta şəhərindən 80 km yarım məsafədə meşə sahəsi yerləşir. Meşə köhnə avtomobillərlə doludur. Meşənin girişində dünyanın ən qədim avtomobil qəbristanlığı yerləşir və hətta bu qəbristanlıqda 80 il yazılı lövhə var. Hazırda qəbristanlıqda 4000-dən çox klassik avtomobil var. Onların böyük əksəriyyəti 1972 və daha əvvəlki illərdə istehsal edilib. Burada Ford, Cadillac və hətta 1941-ci ildə istehsal edilən Narda toplan Mack yük avtomobili də var. Qəbristanlığın tarixi 1931-ci ildən başlayır. Lewis ailəsi White şəhərcində Unvermaq açdı. Onlar Unvermaqda avtomobil ehtiyac hissələrindən tutmuş, paltara qədər müxtəlif şeylər satırdılar. Amerika Birləşmiş Ştatları 2-ci Dünya müharibəsinə qoşulanda polad və təkər resursları azaldı və Lewislər bizneslərinə zibilxananı da əlavə etdilər. Onlar köhnə avtomobilləri alır, ehtiyac hissələrini ayıraraq satırdılar. 1940-cı illərin sonunda Unvermaq yararsız avtomobillərin sökülmə məntəqəsinə çevrildi. Bu dövrdə isə qəbristanlığın indiki sahibi Dean Lewis anadan oldu. Dean uşaqlıq dövrünü avtomobillərlə oynamaqla keçirirdi. 1970-ci ildə ailə biznesi Dean'in ixtiyarına keçdi. O qərara gəldi ki, avtomobilləri təkcə söküb satmaq yox, eyni zamanda da saxlamaq da lazımdır. Bir neçə 10 illik ərzində Dean müxtəlif köhnə və xarab avtomobillərin alınmasına minlərlə dollar xərclədi. Lewis'in ən populyar avtomobili 1940-cı il istehsalı olan Ford'dur. Bu avtomobil 1983-cü ildə lentə alınan Kovvet dairəsində qətl filminə çəkilib. Qəbristanlıq böyüdüyü üçün Dean əlavə ərazidə almaq məcburiyyətində qaldı. Hazırda qəbristanlığı hər il yüzlərlə turist ziyarət edir. Giriş pulu 15 dollar, foto çəkdirmək isə 10 dollardır. Artıq Dean ehtiyac hissələri satmır. Əziz izləyicilər, videolarımdan xoşunuz gəldisə, bəyənmə düyməsini basın və şərhlər yazın və ən əsası kanala abunə olun. Facebookda, Instagramda bizləri təqib edə bilərsiniz. Növbəti videoda görüşənə dək özünüzə yaxşı baxın, Allah amanında.